Elvar bəy, Turan LTV-ə müraciət etmişsiniz. Xahiş edin, müraciətin səbəbləri barədə məlumat verin. Müraciətimin əsas səbəbi bizim bu yaşadığımız məskunlaşdırmış mənzilin qabağında bir... Biraz ucadan daşın da xahiş. Deməli, bu məsələ, əsas səbəbi bizim yaşam sahəmizin qabağında olan, uzun müddət istifadəmizdə olan torpaq sahəsində tikilişlə əlaqədərdir. Nə tikilişdir bə? Bu, deyilənə görə o şəxs ki var, şəhid ailəsidir və o da bizim uzaq adamdır, yaxın qonşudur. Onun üçün mini market tikirlər. Deyilənə görə bu. Mağazası da? Bəli, mağazası. Onun mağazası olub mu bə? Bəli, onun mağazası hal-hazırda da var. Aha. Və o adam o mağazasından çıxmaq istəmir. Sadəcə olaraq şəhər rəhbərliyi səviyyəsində görünür, orada nəsə tikindi işləri nəzərə tutulur. Ona yeni alternativ yerlər təşkil olunub. Bu alternativ yerlərdən biri də bizim istifadə sahəsi olan bir yerdir. Yəni bənzərimizin qabağı. Cəmsi onun deyək ki, ölçüsü 6 metrə bərabərdir. O şəhid ailəsi ilə bağlı söhbət gedir də. Bəli, şəhid ailəsindən. O şəhid ailəsi bizə ondan öncə müsahibə verir. Bəli, və o bildirib ki, buranı istəmir o adam. Bəli, o şəhid ailəsini əlaqədar təşkilatın nümayəndələri gətirib göstərdilər bu yeri və öz, mən onun müsahibələrinə baxmışam, onun şəhərin başçısı İlmar Vəliyev cənablarına müraciətinə baxmışam, ərzəmən də görmüşəm ki, mən həmən yerdə qonşu ilə üz-üzə gəlmək istəmirəm. Nəzərə alaq ki, bu zonanın, bu, belə deyək də, zövqan insanları təxminən 70 il bir ərazidə yaşayırlar. Bunların əsirəti 40-cı illərin əvvəllərində belə deyək, Stalin represiyasına məruz qalmış Kırım tatarlar olub. Bir də 48-ci, 50-ci illərdə gəlmiş, Ermənistandan gəlmiş. Qərb Azərbaycan. Deportasiyada gəlmiş vətəndaşlardır. İndi təsəvvür edin, belə bir vəziyyət yaranıb və bu vəziyyət hələ qədər təşkilatlar hələ bir yoluna qoya bilmir. Bilmirəm nədəndir. Ona görə... Yəni, burada söhbət nədən gedir? Yəni... Burada sadəcə olaraq, tutaq ki, şəhid ailəsi konkret bura istəmədiyi halda, aha, bu tikintini bura salırlar. Mən hələ qədər təşkilatlara müraciət edəmək istəyirəm, bir vətəndaş mövqeyini bildirmək istəyirəm. Hər hansı bir obyektin tikintisi üçün yəqin ki, hələ qədər təşkilatlar gəlib yerinə baxmalıdır. İndi həmin yer, nəzərdə tutulan yer düz şiforun altıdır, bir. İkincisi, sabah o, həm xahiş edirəm hələ qədər təşkilatlar bizim dövlət yol polis xidmətinə müraciət eləsinlər və görsünlər ki, son bir il ərzində bu dörd yolda nə qədər hadisə olub və hadisələrin neçəsi ölümlə qurtarıb. Özdə o, mən deyim ki, bugün Gəncə şəhərində, bu bugün olmur. Mən təxminən burada anadan olmuş bir şəxsəm, belə deyə vətəndaşam. 50 il ərzində hələn vaxt var idi, tramvay reisdən çıxıb buradakı evlərə girirdi. Yəni o yol çox bir qəbahətli bir yerdir. Sabah orada bir mağazinin olmağı, o şəhid ailəsinin haradasa bir deyim ki, tutaq ki, alverinə bir xeyir eləyəcək, nəyinəsə xeyir eləyəcək, hələn bir bu tərəfi qoyuram qırağa. Sonra, gələcək üçün biz bu məsələləri qaldırmaqda əsas məqsəd ondan ibarətdir ki, gələcək biz hamıza krimogen durumun qarşısını alırıq. Çünki hər hansı bir sərxoşun gecə saat 12-də bir şüşə araqdan ötəri ora düşür, sonra gəlib arxada bir axmaq işlə məşğul olmağa, bu hara gedib çıxacaq? Yəni, bütün bunlar bizim hamısı. Yəni, şəhid ailəsini belə demək mümkünsə, Eldar bəy, yəni qonşularla birgə yaşadığı uzun illər qonşularla üzdə qoymaqdır da. Bəli, təsəvvür edin ki, dünən burada böyük bir biabçılıq olur. Mənim böyük qonşum da bu vəziyyətə girib. Yəni, söhbət bizim bir-birimizlə problemimiz yoxdur. Bizim, mənim şəxsən, bir vətəndaş kimi, mövqeyim burada nədir? Xahiş edirəm, gəlsən nə qədər təşkilatlar baxsın. Görsün, əgər 6 metrə yerin 3 metrəsi verirlərsə həmin tikinti üçün, yerdə qalan vəziyyət nədir olur? Yəni o istifadə torpağıdırsa, bizə dedilər ki, burada söküntü işləri aparanda orada bəzi yerlər istifadə torpaqları idi, bəzi yerlər zəbt torpaqları idi. Söküntü işləri aparanda dedilər burada ağaca, bütün ağaçları əkiləcək, bizə deyir, lap yapış. Yəni biz bu həmin istifadə torpağının de jure, belə deyək, niyə getmədiyi o məsələlər, o sənədləşmə məsələsi, ona görə qəbul olduq ki, burada hamı ağac əkir. Və bir də gördük ki, belə bir məsələ ortaya çıxır. Bu məsələnin mahiyyəti bir tərəfə, digər tərəfə odur ki, bu vətəndaş, tutaq ki, haradasa şəhid ailəsinə, bizim hamımızın şəhidlərə böyük-böyük hörmətimiz var,
Yəni bu bağlıyın, tutaq ki, bizim vəziyyətimiz elədir ki, yəni bizi bir mənalı şəkildə başa salmaq, düşmək lazımdır ki, burada kiməsə hörmətsizlikdən getmir. Mən bu məsələdə əsas məqsədim elə o şəhid ailəsinin normal bir vəziyyətdə sabah onun tutaq ki, bir çörək qazanmaq üçün daha önəmli yerə getməsini istəyərim. Qaldı bura vəziyyətə, əgər tutaq ki, əlaqədar təşkilatlar, tutaq ki, arxitekturadan və yaxud digər dövlət təşkilatlarına nümayəndələr gəlib belə ixtisarlı şəkildə məni başa salsalar ki, bunun gələcək üçün burada elə bir problem olmayacaq, bizim burada heç bir sözümüz yoxdur. Budur vəziyyət. Yəni, başqa deyiləcək bir söz var ya? Deyiləcək budur ki, mən 20-si yanvardan sonra təxminən 20-15 gün ərzində bu məsələlə qədər belə, nə deyək, xoşa gəlməz söhbətlərin içindəyim. Və şəxsən, bütün bir neçə məmurla da görüşmüşəm bu işin əlaqədər. Adlarını çəkmirəm, hörmətsizdir. Konkret laflarınızı bildirmişsiniz də? Şəxsən Gəncə şəhərində mən cənab başçımıza müraciət edirəm ki, Elmar bəy, xahiş edirəm bu məsələni diqqətinizdən qaçırmayasınız. Çünki bütün söz-söhbətlərin hamısı sonda mən biləniz siz tərəfindən həll olunacaq. Xahiş edirəm bu məsələyə öz diqqətinizi. Bayaq biz orada çəkiliş aparan zaman həmin tikinti sizin yaşadığınız binanın pəncərəsinin birini bağlayır. Bəli, tam o bağlanandan sonra da ora işıq düşmək məsələsi yoxdur. Bayaq dediyim kimi, orada bir gecənin bir vaxtı kimsə də hansısa bir cavan uşaq gəlib o binanın dalında hansısa bir üzr istəyirəm, nə işlə məşğul olacaq. Bu sabah bizim bu dar döngə var burada, 4 ailə yaşayır. Bu 4 ailənin bir cavanı çıxıb haradasa ondan bir qəbahətli söhbətlərə mələ gələ bilər. Bunun qarşısını almaq üçün biz bütün bu tədbirləri görürük. Yəni, İlmə Vəliyevə də müraciət heç bununla bağlıdır da? Bəli, bəli, sırf bununla bağlıdır. Çünki bayaq dediyim kimi, mən bu məsələ ilə əlaqədar bəzi məmurlarla görüşmüşəm. Bu işlə əlaqədar, mən xahiş edirəm, münşinət daxilində bu məsələyə obyektiv münasibət bildirsinlər. Yəqin ki, istəkli zəyicilər əlavə şərhə ehtiyac yoxdur. Xüsus olaraq Tron LTV üçün mətləb əsənilir.